Oyunla bağlı fikirlərinizin zəhmət olmasa. Oyunla bağlı deyirəm ki, maraqlı oyun izlədik. Hər iki komanda gözəl oyun nümayiş etdirdilər. İkinci hissə Neftçi komandasının oyunu daha çox xoş oldu. Nəticədə ki, heyətə görə. Demək olarmı ki, Tərlan Əhmədov Neftçini təzdən özünə qaytarmaq cəhd edir. Yəni, ikinci hissənin oyundan əzərlə edirsə. Cəhd eləmir, artıq edir. İndi məndən inciməsin. Mənim bu haqda bəlkə də deməyim artıq olar. Ancaq Neftçi rəhbərlərində görüşdüm oyundan sonra. Bugünkü oyun tamam başqa bir Neftçini göstərdi. Yəni, biz bacarmalıyıq, cürət tapmalıyıq özümüzdə sözü düz deməyə. Və biz mən üçün demişəm, mən keçmiş məhsim istəmirəm, mən Meyxana böyük hürmətim var, xətir çox istəyirəm. Ancaq bugün Tərlan komandanın demək olar ki, ipini yığır. Yəni, istədiyini harasını əldə edə biləcək. Ramın mənim qeyd elədiniz ki, oyun dəyişilib müsbət mənada, bu da heyətə görə. Necə düşünürsünüz, heyət daha da gücləndirilsə, Neftçi nəticələri nəzərə çarpacaq, dərəcədə də yaxşılaşacaq mı? Mən futbolçu olmasam da, artıq içəri futboldayam. Neftçidə mənə nə gəlir ki, müdafiədə zəifli çoxdur. Məsələ, Abuşov Ruslan müdafiədə oynayır, hansı ki, o ortada oyunu daha çox xeyir verir. Çünki onun, bilirsiniz, gözəl ötürmələri var. Bir söz var da, deyirlər ki, meydançan yaxşı görür. Bugün məcburən onu oynadırsa da müdafiədə, bundan xəbər verir ki, müdafiədə zəifliyi var ki, o da oynadır. Amma Qəbəliyev Səfəriz, yəni biz bilirik ki, siz Neftçi azarı keçirsiniz. Yəni Neftçinin oyunun canını görmək üçün deyə, ümumiyyətlə Səfər baş, yəni bu... Mənim bu oyuna Qəbəliyev komandası rəhbərliyi dəvət edib və o dəvəti qəbul edib gəlmişəm. Sözsüz ki, Neftçi komandasına mən damıram, demişəm, bu qədər deyirəm, çox istəyirəm. O demək deyil ki, mən Neftçini bugün istəyirəm və yaxud Neftçiyə çalışmamına görə istəyirəm. Körpəlikdə mən Neftçini sevmişəm. Bizim əziz qardaşımız Mübariz Mənsubov, baxmayaraq Xəzər-Ənkəran komandasına rəhbəri edirdi, böyük məbələrdə pullar xərcləyirdi, ancaq deyirdi ki, Neftçi mənim ən sevdiyim komandadır. İndi bugün mən bu vəzifədə çalışıram deyə mən keçmişim ola bilmərəm ki, mən körpəlimə Neftçiyə bariz eləmişəm, azar keçdi eləmişəm. Ancaq bu o demək deyil ki, Neftçi hər hansı bir vəzifəmizdən su istifadə edib, kömək edib. Xeyr, belə şey mümkün deyil. Ancaq bugün mənim xoşuma gəlir Neftçinin oyunu. Ramın mənim, Neftçi rəsmi Seyil Dəniz Yusifovla bir qədər söhbətiniz oldu ayaqüstü. Bilmək istəyirdik ki, detallar nə idi? Bugün? Az əvvəl. Hə, yemək dəvət elədim. İki yol yedirik. O biraz yaxşı yol yollaşdığı var. Bizim bəlgə birlikdə gedək. Neftçi haqda ətrafı danışdı. İstəyirdik həm də Qəbələni bir təhlil edərdiniz. Çünki Qəbələ artıq çempionluq yolunda neçə ildir ki, belə deyə vuruşur. Necə görürsünüz Qəbələni? Bax, bu oyunu, bura qədərki oyunları... Qəbələ komandasının rəhbərlərindən o heç. Biz başqa bir münasibətimiz var. O haqda demək etdik yoxdur. Bütün məhbubatda İranla bir olan yaxın münasibətimiz var. Qəbələ komandasının əgər baş məclisi Qırqaçıqsa da o komanda haqqında nə demək artıq olar? Nə mənada? Yəni Qırqaçıq bilirsiniz ki, istər Azərbaycan, istər Azərbaycan kənarda öz sözünü demiş bir insandır futbolda. Biz o adamın komandası haqqında nə deməyə ehtiyac yoxdur. Ancaq bir şey deyə bilərəm ki, Qəbələ komandasının rəhbərliyi ilə birlikdə oyun izlədik. O, Fariz müəllim, yəni ismin adını deyək, Fariz müəllim məşqçinin sözünü mənə çatdırdı ki, limitlə bağlı problemimiz var. Yəni, yerli oyunçuları tapmaq problemimiz var. Onunla bağlı keçmək oldu. Sözcə qüvvət Fariz müəllim keçən tur mənə şəxsən verdiyi müsahibəsində bildirmişdi ki, hətta agresiv şəkildə bu etirazı bildirmişdi ki, yəni limit məsələsi. Ümumiyyətlə, bu nə dərəcədə? Gələcəkdə dəyişməsi planlaşdırılır mı bu limit? Limitlə bağlı mən heç demək edə bilmərəm, çünki o bizim səlahiyyətimizdə deyil. Ancaq ümumi klubların söz birliyi olsa, həmin məsələni istifadə qalmaq.
oyunun hakimliyi barədə istəyirdi fikrinizi bildirəsiniz. Bir də ümumiyyətlə hakimlik barədə. Yəni bu tura qədər hakimliyi necə dəyərləndirirsiniz? Çünki yay toplanışında keçmədilər. Qış toplanışında demək olar ki, hələ belə bir fikir yoxdur ki, olacaq yoxsa yox. Bax bütün bunların fonunda istəyirdi ki, hakimlik haqqında fikrinizi bildirəsiniz. Hakimliklə bağlı hər iki komanda öz razılığını bildirdi. İndi gözləyirik ki, uzdan komanda pisləməli idi, ancaq pisləmədilər. Heç bir narazılıq bildirmədilər. Bir də göz baxışımız var. Yəni Fariz bilirsiniz ki, artıq öz sənətində bu adam peşəkardır. Demək olar ki, son neçə illərdir Farizdə bir problem yoxdur. Gənc hakimlərimizdə problem olur. O da oyun sayının az olmağından əmələ gəlir. Çünki istər futbolçu olsun, istər hakim olsun, əgər oyun sayı az olursa, bu artıq peşəkarlıqda söhbət edə bilməz. Oyun sayı az olduğundan cavanlar belə səhv yol verirlər. O da ki, səhv olub olacaq intihası biz çalışırıq ki, bilərəkdən olmasın məsələn. Və şükür olsun ki, biz son neçə illərdir elə bir səhvədə olmaq. Toplanış məqamını da bildirərdiniz. Toplanışla bağlı, bağlı bugün üçün nə deyim inşallah, yəni ki, fikrim var. Necə olsa da dış fəslində getməyimiz. Çünki çempionatın sonunda daha çox gərginlik olur, nəinki əvvəlində. Və bəzi komandalarımız çox peşəkar yanaşırlar öz işlərinə. Əsasən qışda öz komandasını gücləndirirlər. Əsasən Avropaya gedən komandalar. Və çempionatın sonu həm kubok finalına görə, həm çempionatın özündə gərginlik çox olur. Ona görə mən düşünürəm ki, qışda parlayacaq. Rəmin mənim, divizyon haqqında fürsətdən istifadə edə soruşmaq istəyirdik sizdən. Şikayəti olan klublar var idi. Onlarla bağlı son durum nə oldu? Ümumiyyətlə, divizyonun yekun sayı bəlli olur mu? Bilirsiniz ki, AFPF-nin iştirakı ilə komissiya təşkil olundu. Həmin komissiyanın üzvlərindən də Rauf Əliyev, Spakodun üzvü, Adif Sadıqov, Qurban Qurbanov iştirak etdilər və geniş müzakirə olundu. UEFA-dan məktublar gəlmişdi. Və o məktublarla bağlı böyük müzakirə getdi. Elə komandalar oldu ki, hansı ki yeni gəlmiş gəlmək istəyən komandalara səmimi deyək ki, tam sənədləşdirmə ilə bağlı bəzi nöqsanlar tutuldu. Eləsi var idi ki, yəni komandanın birinci divizyonda işlək etməsinə bir növ risk etmədilər. Və onların sözü bizim üçün qanundur. Yəni, bilirsiniz ki, İspakomun verdiyi qərar bizim üçün önəmlidir. Ona görə də 10 komanda qərarlaşdı və deyirlər Bakılı komandasından bağlı. Bakılı komandasının rəhbəri Misir müəllim bir neçə vaxt əvvəl özü şəxsən müraciət edib ki, mənim komandamı bu il, yəni, çempionata işlə getmək imkanım. Yəni, o, bilirsiniz ki, başqa yerdə maliyyələşmirdi, sırf özü maliyyələşdirirdi, öz imkan etdi. Bəs Şahdağla bağlı? Şahdağla bağlı əvvəlki söhbət. Yəni ki, bəzi məktublar əsasən və ümumi yığıncağın qərarı oldu ki, bu il buraxılmaz. Bir də Rəmin, çox işlənmiş mövzudur, amma bir də buna qayıtmağa dəyərdir. PFL-in büdcəsi ilə bağlı problem yoxdur? Hələlik yoxdur. Hələlik yoxdur.